Bakıda şagird öz sinif yoldaşını xəstəxanalıq eləyib, dəyərli izləyicilər, vəziyyəti ağırdır. Aprelin 20-sində baş verib bu hadisə, yəni bugün şagird öz sinif yoldaşının üzünə spirt töküb və alışqanla yandırıb hadisənin təfərrüatını diqqətinizə çatdırıram. Aprelin 20-sində 286 nömrəli tam orta ümumi təhsil məktəbinin 9-cu sinif şagirdi sinif yoldaşına xəsarət yetirib. Bu barədə Bakı şəhəri üzrə təhsil idarəsindən məlumat verilib. Bildirilib ki, məktəb rəhbərliyi tərəfindən dərhal təcili tibbi yardım çağırılıb, şagirdə ilkin tibbi yardım göstərilib. Müayinə və müalicə üçün səhiyyə müəssisəsinə aparılıb. Məsələ ilə əlaqədar şagirdin valideynlərinə və aidiyyatı qurumlara məlumat verilib. Məsələ aidiyyatı qurumlar tərəfindən nəzarətə götürülüb və müvafiq araşdırmalara başlanılıb. Həmçinin məktəb daxili araşdırma çərçivəsində şagirdin sinif yoldaşları və müəllimlərlə də söhbət aparılır. Məktəb psixoloqu tərəfindən şagirdlərlə zəruri dəstəkləyici tədbirlər həyata keçirilir. İctimaiyyətdən araşdırılma aparıldığını nəzərə alaraq məsələyə daha həssas yanaşılması, hadisə barədə rəsmi qurumların açıqlamalarına istinad edilməsi xahiş olunur. Təbibdən bildirilib ki, bugün saat 10-15 radələrində Respublika Təcili və Təxirə Salınmaz Tibbi Yardım Mərkəzinə 286 nömrəli məktəbdən çağırış qeydə alınıb. Çağırış ünvanına təcili tibbi yardım briqadası cəlb olunub. 2011-ci il təvəllüdlü yeniyetmə oğlan yanıq xəsarətləri ilə Nərimanov rayon tibb mərkəzinin nəzdində fəaliyyət göstərən yanıq mərkəzinə hospitalizasiya olunub. Ona başın, üzün, boynun, gövdənin ön yan səthlərinin hər iki yuxarı ətraflarının bu hissələrdən ikinci, üçüncü termiki alov yanığı diaqnozu təyin olunub. Hazırda pasiyentin müalicəsi reanimasiya şöbəsində davam etdirilir. Vəziyyəti isə ağır qiymətləndirilir və qeyd olunur ki, 2010-cu il təvəllüdlü yeniyetmə 2011-ci il təvəllüdlü şəxsin üzərinə spirt tökərək alışqanla yandırıb. Çox dəhşətli bir vəziyyətli, çox təəssüf ki, məktəblərimizdə belə hallar da baş verir, dəyərli izləyicilər.